Səhiyyə Nazirliyi və adiyyəti qurumlarla onkoloji xəstəlikləri müalicəsinin icbari tibbi sığorta çərçivəsində olması üçün bir neçə görüşlər keçirilib. Hazırda hesablamalar aparılır. Bunu icbari tibbi sığorta üzrə Dövlət Agentliyinin sədri Zaur Əliyev jurnalistlərə açıqlamasında deyib. Mütəxəssislər də cəlb eləmişik. Litvadan mütəxəssislər gəldi bizə bu sayədə kömək eləməyə. Hal-hazırda qardaş Türkiyədən gözləyirik mütəxəssislərimizi. Onlarla birlikdə iş görürük. Ümid edirəm ki, bu ilin sonuna qədər bizim əlimizdə müəyyən bir artıq hesablamalar, nəticələr olacaq və onun əsasında biz sizə açıqlama verəcəyik. O bildirib ki, bəzən həkimlərdən hər hansı xəstəliklə bağlı müraciətlər olur. Belə olan halda bütün bunlar toplanılır və razılaşdırılması üçün adiyyəti qurumlara göndərilir. Bizim icbari tibbi sığortanın yığımları elə şəkildə qurulub ki, istər dövlət tərəfindən gələn mənbə, istər vətəndaşlar tərəfindən ödənilən hər il artır. Yəni bu ildə artır, yəni 2024-cü il üçün də büdcə artımı nəzərdə tutulub. Haradasa hər il təxmini 10-15% arasında artır. Sədr onu da qeyd edib ki, artıq spinomuskulyar atrofiya xəstəliyi ilə bağlı kifayət qədər araşdırma və hesablamalar aparılıb. Onun sözlərinə görə, bu, çox böyük vəsait tələb edən genetik xəstəlikdir. Lakin bu istiqamətdə də bir həll yolu tapacaq, deyə o vurğulayıb. Şahnun Qasımova, Səbuhi Mustafayev, İTV Xəbər.